Salam, 24 News televiziyasının efirində xəbərlər informasiya buraxılışıdır. Beləliklə, bugünə olan xəbərləri sizlərə mən Azər Məmmədov təqdim edəcəm. BMT Baş Assambleyasının 74-cü sesiyasına qatılmaq üçün ABŞ-a səfər edən ölkə prezidenti Salome Zurabişvili baş katib Antonio Guterres ilə görüşüb. Görüş barədə prezident özünün şəxsi sosial mediası vasitəsilə məlumat yayıb. Zurabişvili qeyd edib ki, Gürcüstan və BMT bir çox sahələrdə əməkdaşlıq edir və bu haqda Baş Assambleyanın çıxışı zamanı da ətraflı danışacağını qeyd edib. Xatırladaq ki, Salome Zurabişvili'nin BMT Baş Assambleyasında çıxışı təxminən saat 20:00-dan başlayıb. Onu da xatırladaq ki, ABŞ-da səfərdə olan prezident Zurabişvili artıq 2 gün ərzində Finlandiya və Qazaxıstanlı həmkarları ilə də görüş keçirib. Görüşdə hər iki ölkə ilə iki tərəfli əməkdaşlıqların genişləndirilməsi müzakirə olunub. Daxili İşlər Naziri Vaxtan Qomelaur Azərbaycanın ölkəmizdəki səfiri Dursun Həsənovla görüşüb. Daxili İşlər Nazirliyinin yaydığı məlumata görə Dursun Həsənov Vaxtan Qomelaurini Gürcüstanın Daxili İşlər Naziri vəzifəsinə təyin olunması münasibəti ilə təbrik edib. Görüş zamanı nazir Gürcüstan və Azərbaycan arasında dostluq münasibətlərinin olduğunu qeyd edib. Tərəflər iki ölkənin Daxili İşlər Nazirlikləri arasında regional təhlükəsizliyin təmin olunmasında, həmçinin beynəlxalq mütəşəkkil cinayətkarlığa qarşı mübarizədə sıx əməkdaşlığı müzakirə ediblər. Görüşdə gələcək əməkdaşlığın perspektivləri ətrafında da fikir mübadiləsi aparılıb. Vaxtan Qomelaura yaxın zamanlarda Azərbaycana səfərinin də planlaşdırıldığını qeyd edib. Müxalif Vahid Milli Hərəkat Partiyasının parlamentdəki fraksiyasının sədri Roman Qoçiridze ölkədə yığılan pensiya sistemini ciddi tənqid edib. Onun sözlərinə görə, hakimiyyətin səhv prioritetləri var və pul israf olunur. Əgər bu məbləğ 175 milyon pensiya sisteminin maliyyələşdirilməsi artırsa, bu o deməkdir ki, bugünkü pensiya artımından daha çox ola bilər. Qoçiridze həmçinin qeyd edib ki, bu fondu maliyyələşdirmək bugünkü zəruri pensiya artımını gecikdirmək deməkdir. Bu çirkili pulların həm də yuyulması və səhv prioritetlərin qoyulması deməkdir. İnsanları bugün aclıqdan xilas etmək lazımdır deyə o öz çıxışında bildirib. Milli Statistika Komitəsi maraqlı bir araşdırma aparıb. Komitənin araşdırması Gürcüstanda orta evlilik yaşı barəsində olub. Belə ki, araşdırmalarda məlum olub ki, Gürcüstanda ilk evlilik yaşı qadınlar üçün 27, kişilər üçün isə 30 yaş təşkil edir. Məlumatda o da qeyd olunub ki, ölkədə ilk evlilik yaşı böyüyür. 2008-ci ildə qadınlar üçün ortalama ilk evlilik yaşı 25, kişilərdə isə 28 yaş təşkil etsə, bugün bu yaş həddi 27 və 30 yaş arasında dəyişir. Milli Bank ölkədə qiymətləri tənzimləmək və nəzarəti gücləndirmək məqsədi ilə uçot dərəcəsini yenidən artırıb. Ölkənin Milli Bankı uçot dərəcəsini 0,5% artıraraq 7,5%-ə çatdırıbdı. Milli Bank cari iqtisadi prosesləri maliyyə bazarlarına nəzarəti davam etdirəcəyini və qiymətlərin sabitliyinin təmin olunması üçün səlahiyyətlərində olan bütün alətlərdən istifadə edəcəyini bildirib. Monetar Siyasət Departamentinin növbəti toplantısı isə oktyabrın 23-ünə təyin olunub. Qeyd edək ki, ölkənin Milli Bankı uçot dərəcəsini sentyabrın 4-ündə 0,5% artıraraq 7%-ə çatdırmışdı.
Milli Statistika Komitəsi daha bir maraqlı araşdırma aparıb. Komitənin araşdırması Gürcüstanda yaşayan yerli azərbaycanlılar və ermənilərin oğul övladlarına daha çox üstünlük verməsi ilə bağlı olubdu. BMT-nin Əhali Fondunun Gürcüstan Ofisinin Beynəlxalq İqtisadi Məktəbi ilə birgə apardığı araşdırmadan məlum olub ki, cəmiyyətimizdə oğul övladına üstünlüyün verilməsi hələ də davam edir. Araşdırma Gürcüstanın 4 bölgəsində Kvemokartli, Samçıxı, Cavaxeti, Kaxeti və Samiqrelo, Zemo, Svaneti bölgələrində aparılıb. Sorğuda iştirak edən respondentlərin selektiv aborta münasibəti bölgələr üzrə fərqli olub. Belə ki, yerli azərbaycanlıların yığcam yaşadığı Kvemokartli bölgəsində selektiv abort təcrübəsi problem hesab edilməyib. Respondentlərin nəslin davam etdirilməsi üçün oğul evlatlarının doğulmasının vacibliyini qeyd ediblər. Ermənilərin yığcam yaşadığı Samçıxı Cavaxeti bölgəsində isə selektiv aborta yanaşma elə azərbaycanlılarla eyni olub. Kaxeti və Samiqrolo, Zemo, Svaneti bölgələrində isə bu məsələyə kifayət qədər mənfi münasibət göstərilib. Bu arada yenə daha bir araşdırma üzə çıxıb, ölkəmizdə boşanmaların sayı sürətlə artır. Bunu Gürcüstanın Milli Statistika Komitəsinin açıqladığı rəqəmlərə əsasən demək olar. Bu ilə ölkədə 23.200 nikah qeydə alınıb. Boşanan cütlüklərin isə 10.288 sayı qeydə alınıb. Qeyd edək ki, ötən illərlə müqayisədə evlənənlərin sayında azalma, boşananların sayında isə artım müşahidə edilib. Manuelidə Ədalətli Seçkilər və Beynəlxalq Demokratiya Cəmiyyətinin təşkilatçılığı ilə görüş baş tutub. Görüşdə bir çox siyasi partiya nümayəndələri ilə yanaşı, QHT üzvləri və aktivistlər də iştirak ediblər. Görüş qanunvericilikdə planlaşdırılan yeniliklər barədə cəmiyyəti məlumatlandırmaq məqsədi ilə təşkil olunub. Ədalətli Seçkilərin hüquqşünası Nino Rijamadzi əməkdaşlarımıza müsahibəsində görüşün əsas məqsədinin seçki sistemlərində və kodeksində planlaşdırılan yeniliklərin mənfi və ya müsbət cəhətlərə sahib olub-olmamağından siyasi partiyaların maliyyələşdirilməsi prinsiplərindən və digər mövzularda ictimaiyyəti maraqlandıran məlumatları təqdim etdiyini bildirib. Görüşdə bir neçə mövzular barədə müzakirələr aparılıb və sual-cavablar olunub. Bugün İSVE təşkilatı tərəfindən Marinol da əhali üçün qeyri hökumət təşkilatı, siyasi partiyalı nümayəndələr, aktivistlərin iştirakı ilə görüş baş tutdu. Görüşün əsas məqsədi Gürcüstan qanunvericiliyində konstitusiyada planlaşdırılan dəyişikliklər haqqında məlumat verilməsi idi və müzakirə idi. Həqiqətən düşünürəm ki, maraqlı bir görüş alındı. Bir çox siyasi partiyaların, siyasi belə deyək ki, partiya aktivistlərinin fikirləri, qeyri hökumət təşkilatlarının fikirləri, normal aktivistlərin fikirləri nəzərə alındı, müzakirələr olundu. Düşünürəm ki, bu tipli görüşlər daha da çox olunmalı, daha da çox baş tutmalıdır ki, bizim regionumuzda, bizim şəhərimizdə, Marneul'də seçkilər haqqında əhali daha çox informasiya alsın və seçki daha çox çıxsın. Buna görə düşünürəm ki, İSVE təşkilat tərəfindən belə görüşlər, məlumatlandırıcı görüşlər daha çox keçiriləcək və inanıram ki, gələcək seçkiləri 2020-ci ilin seçkilərində Marneul həməşə kimi 30%, 32%, 25% əhalinin iştirakı ilə deyil, 50%, 55%, 60% əhalinin iştirakı ilə seçkiyi başa vursun. Görüş çox gözəl keçdi və çox gözəl təkliflər etdilər. 50 minə qədər əgər hər hansısa bir partiya səs toplayarsa da onları finans edəcəklər. Hər bir səsə 15 lirədən finans verəcəklər, onunla bağlı məlumat verdilər bizə. Bunlar da qeyd etdilər ki, hər seçkilərdə çox qanun pozuntuları olur və seçicilərə pul təklif olunur. Bu da seçiciləri pulundan almaqdır və bunun qarşısını almağa təkliflər ediblər və onun təsdiqlənəcəyini tam dəqiq bilmirlər.
Və sonda, son zamanlarda məktəblərdə, pedagoji sahələrdə üzləşdiyimiz kadr çatışmamazlığı artıq gələcək nəsillərin savadlı yetişməsi üçün ciddi problemlərə çevrilib. Lakin buna rəğmən yeni gənc istedadlı müəllimlərin də yetişdiyini şahidi oluruq. Elə həmin istedadlı gənc müəllimlərdən biri də Elvir Həsənoğludur ki, o bu il ilk müəllimlik fəaliyyətinə başlayıb. Elvir Həsənoğlu öz ürək sözlərini və gənclərə tövsiyələrini 24 News-un mikrofonuna danışıb, həmin müsahibəni sizə təqdim edirik. Hal-hazırda qullar və Şulaver 2 nömrəli ictimai məktəblərində fəaliyyət göstərirəm. Qullarda fizika dərsi tətbiq edirəm, Şulaverdə isə riyaziyyat. Mən hardan qərara gəldim məktəbdə fəaliyyət göstərməyə? Deməli, mənim təfəkkürümə görə ümumiyyətcə hər bir insan dünyaya öz şəxsi bir missiyasını həyata keçirmək üçün gəlir. Onda ki, bəlli bir yaş dövrü var. Həmin yaş dövründə hər insan öz potensialını gərək ki, tapa, nəyə qadir olduğunu görə. Mən isə hər zaman qeyd eləmişəm ki, ölümsüz olmaq istəyirəm. Yəni, bioloji ölümsüzlükdən danışmıram. Təbii ki, hər bir şəxs mütləq ki, dünyanı tərk edəcək. Mənim ölümsüz olmaq istəməyim təfəkkürlərdə qalmaqdır. Öz missiyamla öyrənib sonra öyrətməklə hər zaman istəmişəm ki, özümdən sonra təfəkkürlərdə qalım, yaşayayım. Nədən də olmasın, bizim cəmiyyətdən belə bir insanlar çıxmasın, bizim cəmiyyətdə kifayət qədər potensiallı gənclər var. Niyə bizdən də Aristotellər, Platonlar, Fibonacçilər və s. bu kimi şəxslər çıxmasın? Çalışdığım məktəblərdəki şagirdlərə qeyd eləmişəm ki, baxın, mən sizin üçün tək müəllim deyiləm. Mən sizinlə həmçinin dostam. İstədiyiniz problemlərinizi oturun mənimlə müzakirə edin. Nə qədər olmasa yaşım sizdən çoxdur, həmin şeyləri mən də keçmişəm. Və oradakı çətinlikləri mən də görmüşüm və əlimdən gəldiyim qədər sizə kömək eləməyə mütləq ki çalışacağım. Həqiqətən də şükürlər olsun ki, bir həftədən artıq məktəbdəki başlamış fəaliyyətə uşaqlarla çox gözəl münasibət qurmuşuq. Son olaraq özümdən yaşca balaca gənclərə tövsiyələr etmək istəyirəm ki, bugün bizim cəmiyyətdə hal-hazırda bu sahədə boşluq var, geniş bir boşluq var və bu boşluğu doldurmaq bizim əlimizdədir. Biz bunu çox gözəl bir şəkildə əslində bu boşluğu doldura bilərik. Bəzən mən bunları deyəndə mənə deyirlər ki, bəs maddi tərəfi, çünki bu ixtisasda böyük bir maddiyyət yoxdur kimi suallarla gəlirlər mənə. Hər zaman buna bu cür cavab vermişəm. Təbii ki, əvvəlcə bunu deyim ki, maddiyyət mühümdür, kapitalizm dövrüdür, maddi tərəfimizi də düşünməliyik, amma əlavə edim ki, insan öz potensialını tapıb. Ona sevgi ilə yanaşsa, mütləq oradan həm maddi, həm mənəvi uğur əldə edəcək. Bu şərtdir. Necə deyərlər? Sevgi, sonra uğur. Əziz tamaşaçılarımız, bugünə olan xəbərlər proqramımız bu qədər. Sağ olun, salamat qalın. Sonda isə hava haqqında və valyuta məzənnəsini sizə təqdim edirik. Görüşmək ümidi ilə.